Salam hörmətli izləyicilərimiz. Yeni Ramanda Şuşa şəhərinə yaxın Nur Marketin yaxınlığında yerləşən 2 sot torpaq sahəsinin içində inşa edilmiş 3 otaqlı həyət evi sizə təqdim edirəm. Şəxsi özünə tikilmə evdir, 5 daş kürsülüdür. Podvalı da var. Belə qəşəng həyəti var. Qoşa daşla tikilmiş evdir. Evin sahəsi 115 kvadratdır. Daxil olaq evə. İstilik sistemi kombidir. Solda evin mətbəx hissəsidir. Mətbəx 13 kvadratdır. Bura sanitar qovşağıdır. Kafelli hazır vəziyyətdədir. Bura 35 kvadratlıq qonaq otağı. Bura geniş bir yataq otağıdır, 20 kvadratdır. Burada 14 kvadratlıq növbəti yataq otağıdır. Su, qaz, işıq var. Ətraflı məlumat üçün 055 525 66 56 nömrə ilə əlaqə saxlaya bilərsiniz.